Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri Alt Park Yaşayış Kompleksinin giriş hissəsində 3 otaq 113 kvadratdan ibarət, əla təmirli və qismən bəzi əşyalar olan mənzil çəkib sizə təqdim edirik. Mənzilin əsas foyesidir, giriş hissəsidir. Buralar döşəmə istif oldu. Qeyd edim ki, mənzil şəxsi yaşayış üçün təmir olub, təmir səviyyəsi əladır. Gəl, deməli mənzilə daxil olun. İlk öncə mənzil. Mən sizə mənzilimizin qonaq otağını çəkib təqdim edim. Mənzilimiz 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Orta mərtəbə, orta bloku 113 kvadratdır. Əla təmirli bir mənzildir. Müəyyən əşyalar var. Bəzi belə deyək də, qismən əşyalar var. Pərdədir, lüstrdir, kondisionerdir. Mətbəx mebelidir, bir-iki dənə burada şkaflar var. Mənzilin foyesini görürsünüz. İri bir foyesi var buralarda. Belə deyək. Qardırop otağı hissəsi kimi yerlər var. Burada mənzilimizin sanuzelidir. Bütün bu hissələr mətbəx daxil döşəmə istif oldu. 113 kvadratlı, satış qiyməti 155 min manat. Mən buradayım, sən oranı seçsən. Buraya gəl. Mənzilimizin əsas yataq otağıdır. Əsas yataq otağının baş tərəfində burada bir paltar yığmağa yer var. Genişliyi əladır, qiymət 155 min manat. Burada mənzilimizin uşaq yataq otağıdır. Uşaq yataq otağının da genişliyi yaxşıdır. Burada da bunun bir yeri var, paltar yeri yığmaq üçün. Gəl, mənzilin mətbəx hissəsində çəkib sizə təqdim edək. Orta mərtəbə, orta blokdur. Alt parkın tam giriş hissəsidir. Çox gözəl panoraması var. Aşağısında iri bir supermarket var. Mənzilin mətbəx mebelidir. Eyvan hissəsi, eyvanın cam balkonla bağlanılıb. Prospekt yolunu görürsünüz. Giriş hissəsidir. Burada da yaxın təzəliksə Araz market açılacaq. Mənzillə bağlı daha ətraflı məlumat almaq istəsəniz, sual olarsa, orta tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib əlaqə saxlayıb gəlib mənzilə yerindəcə baxa bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.